bu tədris ili çox fərqli bir tədris ilidir. Belədir ki, ilk dəfə olaraq Azərbaycan məktəbləri tədris ilinə öz ərazi bütövlüyünü bərpa etmiş ölkəmizdə başlayırıq. Bu mənada bu tədris ilinin mahiyyəti 44 günlük vətən müharibəsində əldə edilmiş zəfərimizə, eyni zamanda bu zəfər uğrunda canından keçmiş Azərbaycan övladlarının, şəhidlərimizin xatirəsinə və eyni zamanda da zəfərdən sonra Azərbaycanın qarşısında duran ən vacib məsələlərə həsr olunacaq. Bildiyiniz kimi, mərhəlli şəkildə Azərbaycanın müxtəlif kəndlərində, qəsəbələrində, şəhərlərində məktəblər ardıcıl olaraq təmir olunur, yenidən bərpa olunur. O cümlədən də 44 günlük vətən müharibəsində zədə almış məktəblərimizin demək olar hər biri bərpa olunub və şagirdlərin ixtiyarına verilib. Yalnız 6 məktəb daha əsaslı zədə aldığından, raket hücumlarına məruz qaldığından və onların bərpası qısa müddətdə mümkün olmadığından bu məktəblərin yenidən qurulması və yaxud yenidən tikilməsi ilə bağlı möhtərəm cənab prezidentin müvafiq sərəncamına uyğun olaraq bu işlərə də başlanılıb və inandığımız bundan ibarət ki, yaxın yəni növbəti tədris ilinə qədər o cümlədən biri Gəncə şəhərində olmaqla bir məktəbin tamamilə yenidən bərpası bitəcək.